Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda ötən ilin sonunda uzadılan xüsusi karantin rejiminin vaxtı martın 1-nə dək nəzərdə tutulub. Son günlər koronavirusa yoluxma hallarının sayının kəskin azalması fonunda karantin müddətinin yenidən artırılmayacağı məsələsi maraq doğurur. Eyni zamanda quru sərhədlərinin açılıb-açılmayacağı da geniş müzakirə predmetinə çevrilib. Mövzu ilə bağlı Moderna'za danışan Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirib ki, qış aylarında karantin rejiminin aradan qaldırılması gözlənilmir. Epidemioloji vəziyyəti elan edən Ümumdünya Səhiyyə Təşkilatdır və bu vəziyyətin nə vaxt sonlanacağını da onlar elan edəcək. Ancaq karantin rejiminin müddətinin uzadılması və ya qaydaların yumuşalması kimi qərarlar dövlətlər özləri verir, deyə komitə sədri bildirib. Musa Quliyev vurğulayıb ki, dünya ölkələri üzrə yoluxmaların xüsusilə yaz mövsümündə artımı müşahidə olunur. Öncə onu demək lazımdır ki, Çində hələ də COVID-19 virusuna yoluxmaların sayı çoxalır. Buna görə də indiki situasiyada Azərbaycanda karantin rejiminin ləğvi real deyil. Əgər yoluxmaların sayı yay mövsümünə qədər çoxalmasa, bu qərarı yenidən nəzərdən keçirmək olar. Çünki qış və yaz mövsümlərində infeksiyalara tutulan insanların sayında artım müşahidə edilir. İndiki situasiyada karantin rejiminin ləğv olunması həqiqətə uyğun deyil. Quru sərhədlərinin açılmasına dair təkliflərə gəlincə, komitə sədri hələlik bu barədə qərar verməyin tez olduğunu vurğulayıb. Quru sərhədlərinin açılması ilə bağlı qərar vermək üçün hələ tezdir. Hər ölkənin epidemioloji vəziyyəti nəzərdən keçirərək özünü müdafiə etmək metodları fərqlidir. Operativ qərargahın qərarı yoluxmaların azalmasında xüsusi rol oynayır. Mən özüm də bu cür qərarların yayda nəzərdən keçirilməsinin tərəfdarıyam. Hatırladaq ki, ötən ilin dekabr ayının 22-sində Azərbaycanda xüsusi karantin rejiminin müddəti artırılıb. Qərara əsasən, koronavirus infeksiyasının ölkə ərazisində yayılmasının onun törədən biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə Azərbaycan ərazisində xüsusi karantin rejiminin müddəti 2023-cü il 1 mart saat 6:00-ədək uzadılıb. Azərbaycanın quru sərhədləri isə 2020-ci ilin mart ayından bağlıdır.